Salam dəyərli izləyicilər. Zəhmət olmasa videonu bəyənib fikirlərinizi yazın. Rəylərdə Xankəndi Azərbaycandır yazaq. Ermənistandan Qarabağa gələnləri Azərbaycan belə yoxlayacaq detallar. Rusiya Baş Nazirinin müavini nəqliyyat və kommunikasiyaların açılması üzrə üç tərəfli işçi qrupun həmsədri Aleksey Overçuk ötən həftə Ermənistanda olub. Overçuk Ermənistan-Rusiya İqtisadi Forumunda iştirak edib, bu ölkənin rəhbərliyi ilə müzakirələr aparıb. Səfəri və kommunikasiyalar açılması barədə danışıqların hazırki səviyyəsi barədə Rossiyskaya qazetaya geniş müsahibəsində baş nazir müavini maraqlı açıqlamaları ilə diqqət çəkib. O deyib ki, Ermənistanın inkişafı yalnız nəqliyyat blokadasından çıxdıqdan sonra mümkündür. Ermənistan yaxşı bilir ki, ölkənin gələcək iqtisadi inkişafını nəqliyyat blokadası əngəlləyir. Bugün onun aradan qaldırılmasına bir addım qalıb. Overçuk'un müsahibəsində ən diqqət çəkən məqamlardan biri Ermənistan-Azərbaycan arasında gediş-gəlişlə bağlı mümkün razılaşmalardır. O qeyd edib ki, Azərbaycan vətəndaşlarının Ermənistan ərazisindən keçməklə Naxçıvana getməyə və geri qayıtmaq imkanı olacaq. Prinsip belədir. Yol üzərində suverenliyi yolun ərazisindən keçən ölkə həyata keçirir. Bu o deməkdir ki, əgər yol Ermənistan ərazisindən keçirsə, bu Ermənistanın yoludur. Əgər Azərbaycan ərazisindən keçirsə, onda Azərbaycanın yoludur. Overçuk lakin yolların açılması və ya tikintisi eləcə də bu yollarla hərəkət yalnız tərəflər arasında sərhədinin hüquqi rejimini müəyyən etdikdən sonra mümkündür deyə bildirib. İşçi qrupunun həmsədri deyib ki, kommunikasiyaların açılması 3 ölkə liderinin 10 noyabr 2020-ci il və 11 yanvar 2021-ci il tarixli bəyanatlarında öz əksini tapıb. Bu o deməkdir ki, 3 tərəfli işçi qrupun danışıqlarında hər hansı bir şəkildə tərəflərin suverenliyini pozan heç bir ərazidən kənar dəhlizdən söhbət getmir və gedə də bilməz. Praktikada bu prinsipin həyata keçirilməsi o deməkdir ki, Azərbaycanın Ermənistan ərazisinə blokdan çıxarılmış və ya yeni salınmış yollarla daxil olmaq üçün sərhəd və pasport nəzarəti tədbirləri olacaq. Məsələn, İranın Ermənistana daxil olarkən aparılan qayda ilə eyni olacaq. Eyni ilə Ermənistandan Azərbaycana girişdə pasport nəzarəti olacaq. Bundan əlavə, onun sözlərinə görə tərəflərin milli qanunvericiliklərinə uyğun olaraq avtomobil yollarından istifadəyə görə haqqın ödənilməsi, o cümlədən bir ölkənin vətəndaşlarının nəqliyyat vasitələrinin və yüklərinin digər ölkənin ərazisindən keçməsinin təhlükəsizliyinin təmin edilməsi məsələləri müzakirə edilir. Danışıqlar o zaman başa çatacaq ki, bütün hüquqi aspektlər nəzərə alınsın, heç nə undulmasın və heç kim əldə olunan nəticəni qarşı tərəf üzərində qələbə kimi şərh etməsin. O həmçinin vurğulayıb ki, nəqliyyat əlaqələrinin açılması bütün tərəflər üçün faydalıdır. Azərbaycan vətəndaşlarının Ermənistan ərazisindən keçməklə Naxçıvana və geriyə getmək imkanı olacaq. Ermənistan isə vətəndaşlarının Azərbaycan ərazisindən keçməklə nəqliyyat vasitələrini və yüklərini Rusiya, İran, Orta Asiya və geriyə sərbəst şəkildə hərəkət etdirmək imkanı əldə edə biləcək. Və bu qarşılıqlı hərəkatdır, ticarət və insani əlaqələrin inkişafı dediyim kimi nəhayət Cənubi Qafqaz regionunda uzun müddətli yaraları sağaltmağa başlayacaq. Biz bunun üçün çalışırıq. Xəritə oyunu davam edir. Rusiya Müdafiə Nazirliyi bizi ələ salır yoxsa? Yazımızdan sonra sentyabrın 19-da Laçını öz məsuliyyət zonasından çıxardılar. Lakin sentyabrın 20-sində yenidən daxil etdilər, sentyabrın 30-da da. Rusiya Müdafiə Nazirliyinin rəsmi saytındakı sülh məramlı kontingentə aid bölmədə həmin kontingentin 17 və 18 sentyabr 2022-ci il tarixlərinə aid dislokasiya xəritələrində avqustun 26-sında rəsmən Azərbaycan dövlətinin yurisdiksiyasına qaytarılmış Laçın şəhərinin yenidən Rusiya hərbçilərinin məsuliyyət və nəzarət zonasına daxil edilməsi haqqı yazmışdı. Həmin yazımızdan sonra sentyabrın 19-da Rusiya Müdafiə Nazirliyi Laçını öz məsuliyyət zonasından çıxardı. Lakin maraqlıdır ki, Azərbaycan Prezidenti və Silahlı Qüvvələrin Ali Baş Komandanı İlham Əliyevin Laçın şəhərinə səfəri ərəfəsində, yəni sentyabrın 20-sində bu strateji şəhərimiz yenidən sülh məramlıların məsuliyyət xəritəsinə daxil edilir. Amma yaxşı ki, sentyabrın 21-də çıxarıldı moderator Azın növbəti araşdırmasından bəlli olur ki, Rusiya sülh məramlı kontingentinin sentyabrın 30-una aid xəritəsində Laçın şəhəri bir daha həmin qurumun məsuliyyət zonasına daxil edilib. Bu azmış kimi strateji mövqedəki Ağanuz kəndinin də məsuliyyət zonalarına daxil edən Rusiya hərbçiləri köhnə dəhliz ərazisində patrul xidmətini də davam etdirirlər. Və əgər əvvəlki, yəni Laçın şəhəri və Zabux kəndinin Azərbaycana təhvil verilməsindən sonrakı günlərə aid xəritələrdə həmin marşrut Laçın şəhəri və Zabux kəndinin lap yaxınlığından keçirdisə, bu dəfə artıq Laçın şəhərinin ətrafına dolanır və ya içərisindən keçir. Məsələn, sülh məramlıların sentyabrın 29-una aid dislokasiya xəritələrinə əsasən onların patrul xidməti köhnə dəhliz ərazisindəki Ağanuz kəndi ətrafından və Laçın şəhərinin içərisindən keçir. Bütün bunlar nə deməkdir? Rusiya Müdafiə Nazirliyi bizi ələ salır. Yəni demək istəyir ki, biz köhnə və yeni dəhliz ətrafındakı Azərbaycan torpaqlarında istədiyimiz kimi davrana bilərik.
Yoxsa həmin qurumun sülh məramlı kontingentin xəritələrini tərtib edən əməkdaşları gündəlik əyyaşlıqla məşğul olur və o xəritələri ağıllarını necə verir, elə də tərtib edirlər. Bir daha ümid edirik ki, müvafiq qurumlar Rusiya Müdafiə Nazirliyi ilə əlaqəli şəkildə məsələyə aydınlıq gətirib ictimaiyyətə dəqiq məlumat verərək narahatlığa son qoyacaqlar. Azərbaycan Xarici İşlər Nazirliyi Ermənistanın hərbi cinayətlərlə bağlı bəyanatına cavab verdi. Ermənistanın əsassız iddialar yayaraq beynəlxalq ictimaiyyəti yanıltmaq və öz məsuliyyətini gizlətmək cəhdlərini qətiyyətlə qınayır. Pravda az xəbər verir ki, bu barədə Azərbaycan Xarici İşlər Nazirliyinin Mətbuat Xidməti İdarəsinin Ermənistan Xarici İşlər Nazirliyinin hərbi cinayətlərlə bağlı bəyanatına dair şərhində deyilir. Ermənistan Xarici İşlər Nazirliyinin 2 oktyabr 2022-ci il tarixli Azərbaycan Silahlı Qüvvələri tərəfindən hərbi cinayətlərin törədildiyini iddia edən bəyanatı 10 illiklər ərzində təcavüzkar siyasət yürüdən, 1 milyona yaxın insanın fundamental hüquqlarını tapdalayan hərbi və mülki şəxslərə qarşı çoxsayda hərbi cinayətlər törədən bir ölkənin riyakarlığının nümunəsidir. Ermənistandan fərqli olaraq Azərbaycan öz beynəlxalq öhdəliklərinə ciddi yanaşır və hərbi əməliyyatlar zamanı törədilən cinayətlərlə bağlı iddialar müvafiq dövlət qurumları tərəfindən araşdırılır. Belə ki, 17 sentyabr 2022-ci ildə Azərbaycan Respublikasının hərbi prokurorluğu sosial şəbəkələrdə yayılan videoların həqiqi olub-olmaması, habelə videolardakı görüntülərin çəkildiyi zaman və məkan onlarda əks olunan hərbi qulluqçuların şəxsiyyəti eləcə də obyektiv həqiqətin müəyyən edilməsi üçün hərtərəfli araşdırmalara başlanıldığını bəyan edib. Xatırladırıq ki, Ermənistan Silahlı Qüvvələri tərəfindən hələ 1-ci Qarabağ müharibəsindən etibarən nəinki Azərbaycanlı hərbçilərə, eləcə də mülki şəxslərə qarşı misli görünməmiş qırğınlar törədilib. Yalnız bir gecədə 1992-ci ilin 26 fevral tarixində Xocalı şəhərində 613 mülki şəxs xüsusi qəddarlıqla qətlə yetirilib, bu günə dək 4000-ə yaxın Azərbaycanlının taleyi barədə heç bir məlumat verilməyib. 2020-ci oktyabrında Azərbaycanın Gəncə, Bərdə, Mingəçevir şəhərlərinin mülki əhalisini raket hücumuna tutaraq insanlıq əleyhinə cinayətlər törədilib. Ermənistanın səbəbkarı olduğu mina təhlükəsi bugün bölgədə insanların həyatına ciddi hədədir. 2020-ci ilin noyabrından bu günə dək əksəriyyəti mülki şəxs olmaqla 250-ədək insan mina qurbanı olub. Azərbaycan ərazilərində aşkarlanan minaların 2021-ci ildə Ermənistanda istehsal olunması faktı isə Ermənistanın bir tərəfdən mina xəritələrini hələ də tam olaraq Azərbaycana verməyərək, digər tərəfdən yeni minalar bastırmaqla azərbaycanlılara qarşı hərbi cinayətlərini davam etdirdiyinin sübutudur, şərhdə bildirilir. Xarici İşlər Nazirliyi qeyd edir ki, Ermənistan hökuməti bu günə dək törədilən hərbi cinayətlərin qarşısının alınması və ya törədilmiş cinayətlərə görə aidiyyəti şəxslərin məsuliyyətə cəlb edilməsi istiqamətində bu günə dək heç bir əməli tədbirlər görməyib. Ermənistandan beynəlxalq öhdəliklərinə əməl etməyə və çoxsaylı hərbi cinayətlərə görə məsuliyyət daşıyan şəxslərin qanun qarşısında cavab verməsini tələb edirik, şərhdə vurğulanır. Stoltenberg: Bu müharibənin mahiyyətini dəyişəcək. Ukraynada nüvə silahından istifadə bu müharibənin mahiyyətini tamamilə dəyişəcək. Axaraz xəbər verir ki, bunu NATO baş katibi Jens Stoltenberg deyib. Stoltenberg nüvə silahından istifadənin mümkünlüyü ilə bağlı açıqlamaları təhlükəli və məsuliyyətsiz ritorika adlandırıb. Bu səbəbdən biz prezident Vladimir Putinə açıq şəkildə bildirdik ki, nüvə silahından istənilən istifadə Rusiya üçün ağır nəticələrə səbəb olacaq və əlbəttə ki, münaqişənin xarakterini dəyişəcək. Nüvə müharibəsində qalib olmayaq.